Salam şagirdlər. Bu gün keçirilmiş güvən nəşriyyatı sınağının izahını verəcəm. 1-ci qrammatikə suallarından başlayıq. 7-ci sual sözünü əzbər ifadələrdir. E, graduate from məzun olmaq deməkdir. consist of ibarət olmaq, explain to e, kiməsənə nəsə bir şey izah etmək deməkdir. 1a b 2c 3a c variantı doğru cavab olacaq. 8-də yenə də əzbər ifadə sözünün look forward to həsrətlə gözləmək. Look forward to b variantı olacaq. 9 tired of a variantı tired of yorulmaq, yorğun olmaq deməkdir. On da live in yaşamaq, hər hansısa yaşamaq, live in. İkinci tərəfdə də gölün yanında ifadəsi bye bye yanında menasında verir. Doğru cavab olacak. variantı olacaq. 11 irregular verb, yəni qaydasız feillər istəyir. A variantında turn sözü pozur, mend pozur. B variantında change pozur. Bunlar qaydalıdlar, yani. C variantında move pozur. Y variantında point pozur. E, D variantı get, got, redirect, say set, spend, spent. D doğru cavab olacaq bu testdə. 12-ci test, 12-ci test making as var ifadələridir. Make up one's mind, qərar vermək, qərarə gəlmək. Make impression, təsirat oyatmaq, təsirat yaratmaq. Make progress, inkişaf eləmək. 1 2 3 C doğru cavabdır. 13-də qaydalı feillər E qaydalı feillər deyilsə, creep, crept qaydasız, be bore qaydasız. E, 2, 3, 5 bunlar qaydalı feillərdir. C variantı. 14-də yenə də ifadələrdir. To do shopping doğrudur, alışveriş eləmək. To do fire yox, to make fire olmalıydı, ton qalqalamaq. To do cooking olmalıydı. To do exam düzdür. To make coffee düzdür. 1 4 5 C variantı doğru cavabdır. Sonra 15 15-də 1-ci test definition-lara uyğunlaşdırmaq lazımdır. Praise tərifləməkdir. Opportunity imkan, fürsət, requirement tələb, tələbat mənasına gəlir. Eee, bir-bir baxaq, tərifləmək sözünə nə olar? b olar sings that you say that express your admiration someone something kimsə və ya nəsə bir şeyə qarşı admiration admayə heyranlıq öz heyranlığını ifadə etmək yəni bir növ tərifləməkdir birə b opportunity imkan fürsət bu da situation hər hansı bir vəziyyət nəsə sənin want istədiyin etmək istədiyin bir şeyi possible Mümkün olur, yəni imkan, fürsət qazanırsan, 2A. Və sonda tələb-tələbat sözünə də something, nəsə bir şey ki, you must do, sən etməlisən, sənin etməyə ehtiyacın var, yəni bu bir tələb-tələbatdır. 3-ə də C, D variantı doğru cavabdır. Yiyəlik alt testinin növbəti testimiz A variantında çıldırın sözü kökündən cümlələnir. Kökündən cümlələnən sözə biz S artıra bilmərik apostrofes olmalıydı. B bəndində Tim və Steven-ın saçı ortaq ola bilməz. Hər iki sözə apostrofes yazılmalıydı. Bədən üzvləri ortaq ola bilməz. D variantında apostrofesdən sonra capable bacarıqlı sifətdir. Bizə apostrofesdən sonra isim lazımdı, iyelikal olması üçün. E variantında yesterday, today sözləri götürüb s götürüb cümlələndirə bilməzlər. Apostrofes olmalıydı. C doğru cavabdır. Mexanik, yəni ustanın skilled bacarlıqlı hand əlləri maşını sürətlə tə, təmir etdi. Burada təmir etdi xəbər var da, bu xəbərdir. Burdakı hissə isə e, mexanikin, yəni ustanın bacarlıqlı əlləri. Burada isim əllər sözüdür. Baxın hand. Burada iyelik hal C variantı olacaqdı. Sonra növbəti testə baxaq. Növbəti test 17. Article dərslədi. most popular sıfatın üstünlük dərəcəsidir. Z artikli olacak. Avrupa gita gita artiklindan işlenmez. Birleşmiş Tatlarda ştat sözü var. Aslında ülkeler işten bir ama burada ştat sözü var. Ona göre Z artiklı olmalıdır. Doğru cevap B variant olacak. Z boşluk Z. 18'de mistake Jam isimdi. maç Jam isimlerle işlenmir. Geri kalan variantlar olabilir. Burda e to var bu başda. So to very bu üç söz e artiklı götürmür özündən sonra. So to very. Aynan D variantını çıxırıq. Qalır B və E variantı. Tərcümədə deyir ki, o bad mark, pis qiymət aldı. Çünki onun e, səhfi nə qədər idi, pis qiymət alıbsa çox səhv var. Many, few az deməkdir. Y doğru cavabdır. 19-da əvəzlik dərsinə düşübdü. Burda doesn't inkar var burda doesn't. İnkardan sonra iki inkar olmasın deyə A bəndində nothing, D bəndində nothing gedər. İnkardan sonra some də yazmaq olmaz. Some təsdiqdə olur. Eee Y variantı gedər. Qalır C və B variantı qalır. İndi birinci tərəfdə boşluqda evri yazmaq olmaz. Çünki evri həmişə isim istəyir. Amma burda about isim deyil bu sözünüdür. Evri isim istəyir. Qalacaq C variantı hər iki tərəf törəmə çünki hər iki tərəfdə isim yoxdur boşluqdan sonra. Doğru cavab C variantı. 20-də what var burda. Belə bir qayda var ki, what, no, some, any. Bu 4 söz yadda saxlayın. What, no, some, any. Bunlardan sonra ancaq sadə azə forması gələr. A variantı. Bunu təsəssiz deyirik biz what asə, some asə, any asə, no asə. Az Başqa azələr gəlməz, başqaları olmaz. A bəndidir. Olası doğrudur. 21-ə baxırıq. 21-də sifət və zərfin dərəcələridir. Əm e, Deməli bunu iki cür yaza bilərik. E, burada "one" sözü var. "One" sözü ingilis dilində bir ismi ikinci dəfə adını çəkməmək üçün təkrarə yol verməmək üçün istifadə olunur. Əgər van təkdədirsə, deməli ismini təkdə ağlımızda tutmağımız lazımdır. Əgər saylan isim təkdirsə, mütləq artiklı olmalı və burada artiklı variant lazımdır bizə. Onda sevə y variantı eləyəcək. Həm də bu cümlədə üstünlük dərəcəsi mənası var. Deyir ki, the movie we watched last night bizim keçən gecə izlədiyimiz filmdir. van Burda film sözü 2 əvəz olunubdur. Baxın burda. Film necə bir film idi? Most exciting. Heyecan verici, ən heyecan verici. I have seen for a long time. Yəni burda uzun müddətin mənası var. Dedi ki, I have seen for a long time. Uzun zaman idi ki, mənim gördüyüm ən həyəcanlı film idi. Uzun zaman idi ki, mənim gördüyüm have. I have seen. Bitmiş zaman var. Bitmiş zaman üstünlük dərəcəsi tələb edir çox vaxt have never və have ever kimi göstəricilər də üstünlüyün göstəriciləridir. Doğru cavab olacaq burada E variantı. The article, the article olmalıdır çünki burada dediyim kimi movie sözünə əvəz elibdi van. Yəni sayıla bilən tək isim o da sayıla bilən tək isimdə artikla ehtiyacı var. Doğru cavab E variantı. 22-də üstünlük dərəcəsidir. Bu dəfə göstərici amangdır. Aman göstəricisi var. Eee üstünlük dərəcəsidir. Amma indi üstünlük dərəcəsi A-da yoxdur, C-də yoxdur. Qalır most olan variantlar. İndi baxaq biz burada sifət yoxsa zərf seçməliyik. Deyir ki, <coughs> Anna can memorize a poem after reading once. Anna bir dəfə oxuduqdan sonra dey şeiri xatırlaya ya da saxlaya bilir. O həmişə she always o həmişə read everything attentively among the go. O digəzlər arasında ən diqqətli ən belə dəqiq diqqətli oxuyandır deyir. Deməli burada read sözü oxumaq sözü, diqqətli sözü ilə əlaqəlidir. Deməli felə aiddir. Felə aitsə nə olar? Felə aitsə zərf olar. Zərf olan variantda -li-və şəkilçisi olması lazımdır. Zərfdə də z artiklı olmur. Y variantını çıxıram. Sifətli olur z artiklı. Doğru cavab D variantı qalır. Ən diqqətli oxuyan D variantı doğru cavab olacaq. Mmm, qrammatik testlər belə şagirdlər. Eee, əslində o qədər də çətin bir test değildi. Bir də sürətli bir şəkildə istəsəz, 1-ci test baxın, əzbər ifadələridir. Graduate from, consist of, explain to. 2-ci test look forward to, həsrətlə gözləmək. Sonra növbəti test tired of, yorğun olmaq. 10-cu test live in, yaşamaq, Bayzaleyik gölünün yanı. Hamsı əzbər ifadələrdir, hamsı əslində yəni ki yaddaşa qaydaya əslində əsaslanın. Testimiz az idi. Əsasən əzbərə, yaddaşa hesablanan testlər qoyulmuşdu imtahanda. Qaydalı, qaydasız feillər əzbərləyibsizsə rahat yaza bilərsiniz. Make-in ifadələri, bunlar hamısı əzbərdirlər. Yenə yəni, qaydalı feillər, yenə yəni, make-in ifadələri, yəni ki görürsüz, test o qədər də çətin bir test değildi burada. Yiyəlik hal Burda D yazanlar çoxdur, D yazan uşaqlar. Burda isim hardadır? Apostrofezdən sonra isim gəlməldiyi, iyelik olması üçün. Yoxdur burda isim. Sonra burda başqa baxaq. Ciddi bir səhv var idi mə. Bu qaydanı çox demişdik. What no some any bunlardan sonra a gəlməli idi. Yəni ki bir neçə dəfə demişdik bunu. Bu qədər indi mətni e cavabları yoxdur səyər növbəti videoda çalışacaq mətni də izah edeyim sağ olun hələlik indi baxacam mətnin izahına ehtiyac varsa yazarsınız onun da izahını verərik